Birini alalım. Hoş gördük hər birinizi, dəyərli tələbələrimiz, hörmətli Adao televiziyasının izləyiciləri. Yaxın bir saat ərzində sizə maraqlı, eyni zamanda da səmərəli zaman keçirməyə arzu edirik. Keçi dalaq dərsimizə. Yəni dərsimizə keçməzdən əvvəl, yəni mövcud situasiyalara əlaqədar olaraq onlayn dərslərin keçirilməsini haqqda yəni məlumat vermək istərdim ki, yəni biz davamlı olaraq sizin tədrisdən geri qalmamamız üçün bu tədbirləri həyata keçiririk və bunun üçün də bugün hər yenə toplaşmışıq. Proqram üzrə növbəti mövzumuz üzərində söhbət aparacağıq. Auditoriya qaydasında biz sizlə bir çox istiqamətlərdə söhbətlər aparmışdıq. İstər menecment, istər insan resursları idarə edilməsi və müxtəlif mövzularda söhbət aparmışıq. Bugün aparacağımız mövzu, daha doğrusu müzakirə edəcəyimiz mövzu məhz işgüzar yazışmalar kursunu əhatə edir ki, növbəti mövzumuzun adı işgüzar yazışmalarda sənədlərin dili və mətn normalarıdır. Nəzərə alsaq ki, mühazirə mətnlərinə, daha doğrusu mühazirə hissəsinə 15 saat nəzərdə tutulmuşdu proqram üzrə. Biz demək olar ki, heç də geridə deyilik və bir növ belə deyək də proqramın ardıcılığını gözləyərək keçirik növbəti dərsimizə. Planla tanış olaq, yəni vaxtımızın qısa olmasını nəzərə alaraq lakonik şəkildə plan tərtib etmişdik. Planımız 3 sualdan ibarətdir. Sənət haqqında anlayış və onun əhəmiyyəti, sənət formaları və işgüzar idarə etmə fəaliyyətində sənətləşmə, üçüncü sənətlərin rekvizitləri və formularları. Demək, üçüncü mövzuya keçməzdən əvvəl mən istərdim əvvəlki birinci, ikinci mövzuya bir qısaca ekskurs edək. Yəni, işgüzar yazışmalar fənninin yaranmasına hardan zərurət yarandı və bugünləri tədris elementi olaraq işgüzar yazışmalarının vacibliyi haqqında söhbət açmaq istərdim. Bunun üçün növbəti slayda nəzər salaq. Oldu ya, demək, növbəti slayda keçməzdən əvvəl tövsiyə edilən ədəbiyyat siyasi ilə sizi tanış etmək istəyərdim. Ədəbiyyat siyasi, yəni slayda gördüyünüz kimi, məhz əcnəbi dildə, yəni rus dilində, yəni bir çoxlarımızın bildiyi və öyrənmək istədiyi rus dilindədir. Yəni biz o materiallardan istifadə eləmişik, ən müasir ədəbiyyatlara üst tutmuşuq. Yəni 17-ci il, 14-cü il, yəni gördüyünüz kimi, məhz sənət dövriyyəsini əhatə edə biləcək istənilən müasir informasiyanı siz bu sənətlərdə əldə edə bilərsiniz və eyni zamanda da öz doğma dilimiz Azərbaycan dilinə yazılan ədəbiyyatları var və sonda isə məhz müraciət edərək internet resurs mərkəzi vasitəsilə əldə edəcəyiniz belə deyək, materiallar və eyni zamanda universitetimizin elektron kitabxanasında əldə edəcəyiniz materiallar da yəni burada göstərilir və siz onlara vasitəsilə faydalanaraq mətn haqqında və eyni zamanda mövzu haqqında geniş məlumat əldə edə bilərsiniz. Dediyimiz kimi ekskurs birinci, ikinci mövzulara və ümumilikdə işgüzar yarışmaları haqqında, yəni bugünləri danışacağımız və tədris elementi olaraq, tədris predmeti olaraq öyrəndiyimiz işgüzar yarışmalar fənnini bugünləri nə belə səbəb yaramışdı keçməyə? Biz məsələyə belə deyək, iqtisadçı prizmasına, menecer firma belə deyək, prizmasına yanaşacağıq. Hardan yaranır zərurət? İlk olaraq təşkilatın məqsədi. Yəni hər bir müəssisə, hər bir təşkilat öncə öz missiyası müəyyənləşdirməlidir. Missiya bilirik ki, təşkilatın mövcudluğunu ifadə edən səbəbdir və hər bir təşkilatın missiyası nə istehsal edəcəm, necə istehsal edəcəm və kimin üçün istehsal edəcəmlə ifadə olunduğu halda, yəni bu bizim bir növ ana xəttimizi təşkil edir. Ondan sonra artıq, yəni birinci mövzumuzda korrespondensiya haqqında məsələ məlumat vermişdim ki, təşkilatın fəaliyyətinə təsir göstərə biləcək, istər birbaşa, istər dolayı yola təsir göstərə biləcək, istənilən informasiya korrespondensiya şəklində daxil olub və ona bizim müqavimət göstərməyimiz, onu biz daxili mühitimizdə şamil edəcəyimiz, belə deyək də, proses haqqında məlumatımız var ki, bunu da biz məhz vəzifələr, kadrlar, texnologiyalar və quruluş vasitəsilə təşkilatımızın nəzdində həyata keçirməyə çalışırıq. O ki, qaldı işgüzar yazışmalar haqqında, yəni bugünləri, yəni belə deyək də, yəni proses haqqında, yəni sənət dövriyyəsi prosesi haqqında danışmağımız, yəni belə deyək də, bunu bir məqsəd kimi qarşımıza qoymamız, ondan irəli gəlir ki, yəni, ünsiyyətdə, kommunikasiyada bir çox tərəf müqabili kimi çıxış eləyən elementlər var ki, yəni bu da bizi ətrafımızda olan o mürəkkəb, dinamik, daim dəyişən mühitdə özünü göstərir. Yəni burada kimlərdirlər? Tədarükçülərimizdir, yəni bizim qəbul elədiyimiz qanunlardırlar, bizim bir növ belə deyək də, rəqiblərimizdir, hansılar ki, çox, bir çox maraqlarımız və rəqib elementi olaraq və ən əsası istehlakçılardır. Yəni bunların hər biri ilə biz ünsiyyətdə oluruq, kommunikasiya qururuq və onların vasitəsilə, daha doğrusu onlar haqqında daxil olan istənilən informasiyaya biz dərhal reaksiya verdiyimiz üçün müəyyən mənada öz onlarla işgüzar yazışmalara və yaxud da ki, deyək ki, kommunikasiya qurmaq məcburiyyətindəyik. Yəni bu kommunikasiyanın isə məhz
hüquqi xarakter alması, fakta çevrilməsi, sənədə çevrilməsi bizim işgüzar yazışmamızın əsas predmeti kimi çıxış eləyir ki, bu nöqteyi nəzərdən də məhz ilk tərifimiz sənəd nədir ifadəsini xatırlatmaq istəyərdim. Nədir sənəd? Bayaqlar insan amilinə toxunduq, yəni təşkilatın içərisində də məhz insan amili, insan faktoruna toxunduq ki, sənədin tərtibatı da məhz bu anlayışdan, bu faktordan kənarda qalmır. Gördüyünüz kimi, insan fikrinə yaranan hadisələrin, faktların hər hansı bir material üzərində qeyd olunmasına biz sənəd deyirik. Yəni, sənədlər haqqında yəni, belə, geniş məlumatımız var, yəni onların belə deyək də klasifikasiyasında geniş məlumatımız var. Yəni, ilk əldə elədiyimiz sənəd hansı sənəddir soruşdum, yəqin ki, hamınız cavab verərsiniz ki, şəxsiyyət vəsiqəmiz. Yəni, bu günləri Azərbaycanda məsələn sənəd dövriyyəti sistemi o dərəcədə inkişaf etmişdi ki, yəni dünyaya gələn hər bir şəxsin artıq şəxsiyyət vəsiqəsi var. Yəni, əvvəllər biz sadəcə şəhadətnamə ilə kifayətlənirdiksə də bu günləri, bəli, vətəndaş mövqeyində dayanan dövlətimiz, ölkəmiz dünyaya gələn hər bir körpəni artıq şəxsiyyət vəsiqəsi ilə təmin edir. Və əgər mənşəyinə baxarıqsa da sənəd ərəb sözüdür, yəni sübut, dəlil mənası verir ki, biz bu sənədi də müxtəlif formalarda tanıyırıq və əsas nəyi söyləmək istəyirəm uşaqlar, sənəd faktdır, sənəd tarixdir və sənəd bizə lazım olan informasiya daşıyır. Cəzdir ki, biz onları ayrı-ayrı xəstər elektron qurğular vasitəsilə və yaxud da ki, digər vasitələrlə tanış oluruq. Və sənədləşmə prosesinin də özünə məxsus prinsipləri var ki, onlar da aşağıdakılardır. Məqsəd yönlülük prinsipi, ilk prinsipdir, yəni tərifini də yuxarıda görürsünüz. Sənədi tərtib edərkən, öncə bilməliyik, biz bunu nə üçün edirik? Yəni, konkret məqsədimiz nədən ibarətdir və məhz o lakayikliyi, məhz o belə deyək, adekvatlığı nəzərə alaraq biz ümumiyyətlə dövriyyədə o lazımsız sənədlərin aradan çıxarılmasını, lazımsız sənədlərin istifadə edilməməsi nöqteyi nəzərdən konkret məqsədimizi formalaşdırmalıyıq ki, bu da sənədləşmə prosesində məhz məqsəd yönlülük prinsipini ifadə edir. Etibarlılıq prinsipi. Yəni, söylədiyimiz hər bir fikir qarşı tərəfdə məhz İnam doğurmalıdır, etibar doğurmalıdır. Yəni, söhbət münasibətlərdən gedir, kommunikasiyadan gedirsə də, qarşı tərəf bizim haqqımızda yüksək fikirdə və güvən dolu fikirdə olması üçün mütləq sənədimizdə obyektiv forması, yəni məhz sənədləşmənin etibarlılıq prinsipini ifadə edən obyektiv informasiyalar, göstəricilər və faktlar əsasında tərtib edilməlidir. Kifayətli prinsipi. Nə ifadə edir kifayətli prinsipi? Burada sənədin tərtibatında və həcmində tələb olunan qənaətbəxşliyi təmin etmək. Yəni, yetərincə informasiyanın olması. İndi, hər hansı bir idarə etmə obyektindən danışırıqsa da və yaxud da ki, hər hansı bir hadisədən danışırıqsa da və orada bir problem var və biz bu problemin həllinə çalışırıqsa da, biz neynəməliyik, o problem haqqında dəqiq informasiya çatdırmalıyıq ki, bu da kimsə düzgün münasibət bildirsin və təbii ki, eyni zamanda da problemin mütəşəkkil həllinə cəlb olunsun və həllinə belə nail olunsun. Bu, kifayətli prinsipini ifadə edir və sistemli prinsipi. Sistemli prinsipi isə, yəni sənədlərin hazırlanmasında vahid bir sistemin olmasını ifadə edir. Nədir vahid sistem? Yəni, burada konkret bir şablon var, konkret bir standart var ki, yəni o standartdan çıxmadan sənədin hazırlanma prosesini, sənəd dövriyyəsini biz həyata keçirməyə qarşımıza məqsəd qoyuruq. Çeviklik prinsipi, mən deyərdim ki, məsələ, birinci ilə axırıncı prinsipi bir növ, belə deyək, vacib prinsip kimi ifadə. Əslində, hər biri vacibdirlər, hər birinin o ardıcılıqla göstərdiyimiz prinsiplərin hər biri vacibdir. Çeviklik nəyi göstərim? Yəni, bu bəzən bir çox, belə deyək, kərküzarlıq sahəsində bizim o toxunduğumuz, bizim rast gəldiyimiz bir problemlərdən biridir ki, yəni bəzən sənədlər ləngiyir. Vaxtı-vaxtına çatdırılmır, vaxtı-vaxtına yerinə yetirilmir. Ya düzdür, bunun yəni obyektiv səbəbləri də vardır, amma sadəcə məhz bu prinsipi ödəmək, bu prinsipi həyata keçirmək, yəni sənəd dövriyyəsində, yəni sənədləşmə prosesində əsas məsələ kimi baxılır. Nəyə görə? Çünki əgər qabaqçadan müəyyən edilmişdir ki, vaxt intervalı bu vaxtda sənəd hazır olmalıdır, biz bunu mütləq şəkildə həll etməliyik və o vaxtda kimi biz sənədi vaxtı yerinə çatdırmalıyıq. Bircə dənə nüansı qeyd eləmək istəyirəm ki, əgər bu prinsipə biz əməl eləməsək, biz o sənəd dövriyyəsində hər hansı bir problemin həllində gecikmiş olaraq və yaxud da onun ümumiyyətlə həllinə nail olmamış oluruq ki, yəni biz bu prinsipləri gözləməliyik. Və ümumilikdə işgüzar sənədlərin hazırlanmasında tələb olunan sənədlər üçün, daha doğrusu sənədlər üçün əsas tələblər hansılardan ibarətdir? Demək, qeyd olunma vasitələrinin asılı olmayaraq bu növ, yəni daha doğrusu 5 qrupa ayrılan sənəd növləri var ki, birinci,
Təşkilati sərəncam verici sənədlər. Təşkilati sərəncam verici sənədlər daha çox administrasiya tərəfindən, təşkilatın ali idarə etmə səviyyəsi tərəfindən tərtib olunan sənədləri ifadə eləmək olar ki, burada əmirlərdir, sərəncamlardır, göstərişlərdir və sairlərdir ki, məhz bu bloka biz o sənədləri aid edə bilərik. İkinci, maliyyə hesabat əməliyyatları üzrə sənədlərdirlər ki, yəni bu da təşkilatı xüsusi, mən deyərdim ki, ürəyi olan onun mühasibatlığında, onun maliyyə şöbəsində hazırlanan, tərtib olan sənədlərdirlər ki, onlar da istər maliyyə orqanları, istər vergi orqanları tərəfindən əvvəlcədən təqdim olunmuş və müəyyən edilmiş standartlar vasitəsilə tərtib olunan sənədlərdir ki, o sənədlərin hazırlanması məhz bu şöbələrin üzərinə düşür ki, yəni onların məsuliyyətini məhz bu şöbələr daşıyırlar. Kommersiya sənədləridir. Kommersiya sənədləri, yəni biz iqtisadçı olduğumuz üçün bir çox vaxt toxunuruq bu belə münasibətlərə, bu cür sənədlərlə işimiz olur. Yəni, ümumiyyətlə, kommersiya əlaqələrini əhatə edə biləcək, alqı-satqı prosesinə toxuna biləcək hər bir sənədlər məhz kommersiya sənədləri qismində çıxış edə bilərlər. Gəldik kadr sənədlərinə, yəni biz işgüzar qüvvələrin, biz insan resurslarının sahib olduğu sənədlərdirlər ki, hər bir təşkilatın insan resursları departamentində və yaxud da ki, insan resursları idarə etmə şöbəsində hər bir şəxsə aid sənədlər vardılar ki, yəni burada tərcüməyi halı misal gətirə bilərik, burada əmək kitabçası misal gətirə bilərik və s. və hər bir şəxsin belə deyək, keyfiyyət və kəmiyyət göstərəcəyini ifadə edə biləcək sənədləri bu qrupa aid edə bilərik. Və sonuncu blok məhz vətəndaşların ərizələri, şikayətləri və təklifləri. Yəni, bu ərizələrin konkret bir zamanı, konkret bir belə deyək də, məkanı yoxdur. Bunlar situasiyaya görə yaranır, zamana görə yaranır. Hər zaman auditoriya soruşanda ki, ərizəni biz nə vaxt yazırıq və adət elədiyimiz cavab odur ki, ya şikayətimiz var, ya da ki, nəsə xahiş edirik. Yəni, bu nöqtəyi nəzərdən də, bu prizmadan da sənədlərin vaxtı bəlli olmasa da, amma yenə də məhz sənədləşmə prosesində bu kimi sənədlərə rast gəldiyimiz üçün bu günləri bunu da biz özümüz üçün konkret bir tədqiqat obyekti kimi, araşdırma obyekti kimi canlandırırıq. Demək, növbəti hissə, yəni mühazirəmizin növbəti hissəsi haqqında danışdığımız o sənədləşmə prosesinin səmərəliyinin artırılmasıdır. Səmərəliyi artırmaq üçün nə etməliyik? Birinci, sənədləşmə xidməti dəqiq qurulmalıdır. Yəni, burada yuxarıda gördüyümüz bayaq sxem göstərmişdik, biz təşkilatın məqsədi və onun struktur bölmələri, hansılar ki, onun daxili mühit amilini təşkil edirlər. Orada hər bir funksional bölmənin konkret funksiyası, konkret mükəlləfiyyətləri, konkret sənət dövriyyəsi, yəni daha doğrusu belə deyək də, sənət belə həcmi, sənətlərin həcmi ki, hansına onlar birbaşa məşğul olacaqlar, onların yerinə yetirilməsində cavabdehdilər və onların zamanında, vaxtında, səmərəli həyata keçirilməsində bir növ öz üzərləri məsuliyyət götürüblər. Yəni, bu iş bölgüsü, yəni daha doğrusu, yəni dəqiq deyərdim, yəni bu işin, bu məsliyyət, bəndin adını bu şəkildə qoyardım, yəni düzgün iş bölgüsü aparılmalıdır ki, hər bir struktur bölmə öz işini dəqiq bilsin. Yəni, bu bizim ilk prinsipimizi ifadə edir. İkinci, şöbələrdə sənədləşmə xidməti arasında düzgün əlaqələrin yaradılmasıdır. Ümumiyyətlə, idarə etmə sisteminə ən vacib elementlərdən biri, daha doğrusu bir deyək, proses olaraq kommunikasiyanı qəbul etdiyimiz üçün burada ardıcılığa da biz önəm verməliyik ki, məhz korrespondensiya bizə daxil olur və konkret hansı şöbənin üzərinə düşür bu məsələnin həllinə dair fikir söyləmək və yaxud da ki, orada o həllinə dair bir belə rəy bildirmək, ona bir, belə deyək də, daha doğrusu münasibət bildirmək məhz o şöbəyə yönətməliyik. Yəni, burada ardıcılıq gözlənilərək, yenə yuxarıda söylədiyimiz ki, mükəlləfiyyət funksiya gözlənilərək, məhz o ardıcılıq nöqtəyi nəzərdən düzgün əlaqələndirilməlidir ki, yəni bu bizim ikinci prinsipimizdir və iş mədəniyyəti və ixtisasın artırılması. Mən deyərdim ki, yəni ifadə var, deyirlər çörəyi ver çörəkçiyə, hələ birini də artıq. Yəni, bu bizim, belə deyək, istifadə elədiyimiz sözlərdən biri də leksikonumuza, yəni atalar sözlərsiz keçirmək mümkün deyildi. Bu işi də öz mükəmməl formada həyata keçirən şəxslər tərəfindən həyata keçirər isə də, daha doğrusu, yəni bu yüksək mədəniyyət eyni zamanda da ixtisas səviyyəsi, yəni bu sahənin biliciləri tərəfindən həyata keçirlərsə də, yəni xüsusilə əgər kommunikasiya, əgər işgüzar yazışma, tərəf müqabili, uzun
mədəniyyətli münasibətləri özü üçün bir növ belə diktə eləyirsə də, burada yüksək mədəniyyət, özümüz haqqında o yüksək fikir yaratmaq üçün, özümüz haqqında davamlı bir növ belə tərəf müqabili fikri yaratmaq üçün mütləq biz o yüksək mədəniyyət ifadə etməliyik, eyni zamanda da öz işimizin peşəkar olmalıyıq. Yüksək ixtisaslı kadrların bu şöbələrə də cəlb olunması da yenə də bizim prinsiplərimizdən və deyək ki, istiqamətlərimizdən biridir. İş şəraiti və yaxud da ki, iş yerlərindən iş yerlərinin səmərəli təşkili. Karküzallıq elə bir, belə deyək də, peşədir ki, elə bir prosesdir ki, burada istər otaq temperaturundan tutmuş, məhz o avadanlıqların yerləşdirilməsinə qədər dəqiq tərtibat olmalıdır. Yəni, otaq temperaturu, yəni əvvəlki dərslərimizdən də sizə belə deyək də, bəllidir. Qışda bu haradasa 18-19 arasında dəyişirsə də, yayda 22-23 arasında dəyişir ki, yəni bir növ bu proses həm fiziki güc tələb eləyir, həm zehni güc tələb eləyir. Eyni zamanda onların o saxlanılması prosesidir ki, yəni onlar hər hansı bir zərər toxunmasının sənətlərə. Bu nöqtəyi nəzərdə, yəni iş şəraiti istər əmək məcəlləsində göstərilən, istərsə də eyni zamanda, yəni həmin o ərazinin, təşkilatın aid olduğu temperatura, iqlimə, coğrafi mobiliyə aid olaraq, yəni orada hansı iqlim şəraiti varsa da, yəni onun ən optimalını, məhz bu şəraiti, ya daha doğrusu işgüzar fəaliyyət göstərən belə məhzələr üçün qurulmalıdır və ya da struktur üçün qurulmalıdır. Növbəti, belə deyək də, bəndimiz, yəni növbəti prinsipimiz, mən deyərdim ki, həyatımızın ayrılmaz hissəsi olan internet və kompüter haqqındadır. Yəni, gördüyümüz kimi, əgər sənət dövriyyəsində hər hansı bir məlumat axtarış sisteminə baş vururuqsa da, ən mükəmməl avadanlıq olan bunu kompüter vasitəsilə etməyimiz daha lakonik olar, daha darısı çevik olar, operativ olar ki, yəni biz kompüter vasitəsilə sənət axtarışı sistemini həyata keçirməliyik. Yəni ən azından yəni görürsən sənətlə işləyənlər bilirlər, kompüterin axtarış hissəsində konkret bir sənədi qoymaqla, yəni bu da ondan irəli gəlir ki, sənət çoxluğunun həcmi böyük olduğu üçün məhz o axtarış sistemi vasitəsilə biz daha tez zamanında və belə deyək də, səmərəli formada öz işimizi görmüş oluruq. Yəni, bu da kompüterlərdir və gəlirəm axırıncı məqama, məhz sənətlərin icra olunduqdan sonra onların saxlanılması və mühafizə edilməsi. Yəni, yuxarıda dediyimiz kimi, sənət tarixdir, sənət faktdır, sənət informasiya daşıyıcısıdır. Və bugün yaşanan tarix, bugün görülən hadisələr, bugün görülən işlər gələcəkdə də kimlər üçünsə informasiya bloku kimi, informasiya deyək ki, daşıyıcısı kimi əgər çıxış etməsini arzuluyuruqsa da bu prinsipə də mütləq şəkildə əməl etməliyik. Növbəti slaytımıza keçək və yazılma xüsusiyyətlərini nəzərə alarıqsa da sənətlərin təşkilatlarda və müəssisələrdə ayrı-ayrı yazılış formaları vardır. Yəni, həmin o qrupları gəlin ayrı-ayrılıqda nəzər salaq. Birinci, yazılı sənətlərdir. Yazılı sənətlər, yəni əl yazma vasitəsilə və yaxud da ki, hər hansı bir elektron qurğu vasitəsilə hazırlanan sənətlərdirlər. Eyni zamanda bura məhz çap qurğuları vasitəsilə, eyni zamanda məhz mətbədə çap olunan, hazırlanan sənətləri misal gətirə bilərik ki, yəni bunlar yazılı sənət qismində çıxış eləyirlər və bir statistika nəzərinizə çatdırmaq istəyirəm ki, məhz yazılı sənətlər ümumilikdə sənət dövriyyəsi sistemində, yəni həcminə görə 95% təşkil edirlər. Yəni daha çox məhz bu sənətləri informasiya daşıyıcısı kimi, yəni məhz və təşkilatlar bu növ sənətlərə üstünlük verirlər ki, yəni bunlar üçün də ayrı-ayrı belə dediyimiz kimi papqalar və yaxud da ki, onların qorunub saxlanılması yerləri mövcuddur ki, yəni bu hərbi təşkilatın nəzdində fəaliyyət göstərir. Qrafiki sənətlər. Qrafiki sənətlər şəkildən də gördüyünüz kimi, yəni məhz orada qrafiklər göstərilmişdi, o isə ürək damar sisteminin hərəkətini ifadə edən bir kardioqramdır. Qrafiki sənətlərdə biz istifadə edirik. Qrafiklərdən, çirtyorjlardan, xəritələrdən, sxemlərdən, yəni bunların hər biri burada sənət qismində çıxış eləyə bilər və ən üstün cəhətini demək, söyləmək istəyirəm, qrafiki sənətlərin, yəni burada hər hansı bir xarici dili bilmək o qədər də vacib deyildir. Yəni, istənilən bir şəxs, məsələn, kardioqramaya baxaraq, məsələn, qrafika baxaraq, çirtyoja, sxemə baxaraq, problem haqqında fikir yarada bilir. Yəni, burada əgər sənədin əsas məqsədi informasiyanı ötürməkdirsə də, o mükəmməlliklə bunun ötəsindən gəlir. Yəni, bunu elm də sübut edibdir və bugünə qədər praktika göstərir ki, bu sənədlər, məsələn, sözün əsl mənasında yetərli informasiya daşıyıcısı kimi çıxış eləyirlər. Ən azı misal üçün bunu gətirə bilərəm ki, mən kimyagər deyiləm, amma Mendeleyev cədvəlini haqda, yəni nə yazılmışdı o haqda mənim belə deyək ki, özüm üçün fikir formalaşdırıb nəticəyə gələ bilirəm. Və kino-fotofono sənətlər. Kino-fotofono sənətlər də
sənət dövriyəsində istifadə olunan, ümumiyyətlə, məlumat daşıyıcısı kimi çıxış eləyir və fərqi nədən ibarətdir? Əgər yuxarıda qeyd etdiyimiz sənədləşmə vasitəsilə informasiyanı qoruyub saxlamaq mümkün deyilsə də, yəni bunu istər yazılı formada və yaxud da ki, qrafiki formada həyata keçirmək mümkün deyilsə də, biz üstünlük veririk kino, foto, fono sənədlərə. Nədir kino, foto, fono sənədlər? İndi gəlin kiçik bir belə deyək də, ekskursu keçək bunun üzərindən. Əgər foto sənəddən danışırıqsa da, burada obyektin hərəkətsiz halda ifadə olunmasıdır. Biz şəkilə baxaraq istədiyimiz və yaxud da ki, tələb olunan informasiyanı oradan götürürük. Kino sənədlər, adından da bildiyim, göründüyü kimi, yəni kino, yəni obyektin hərəkət etdiyi, obyektin hardası müəyyən belə deyək də, bir cərəyin etdiyi bir formada çatdırılan informasiyadır ki, yəni biz baxaraq o hərəkət sisteminə baxıb özümüz üçün nəticə çıxardırıq və informasiyamızı əldə etmiş oluruq. Fono sənədlər isə, yəni burada, yəni mən şəkildə də göstərim, fonoqram sözü yəqin ki, sizin hər birinizə tanışdır. Yəni bu, səsin yazılmasıdır. Yəni istər əvvəlcədən yazılı, daha çox, yəni belə deyək, bizə tanış olan forması. Yəni burada da yenə də hər hansı bir tarixi sənət ki, onun qoruyub saxlanılması, yəni və yaxud kino və foto formasında bunu qoruyub saxlaya bilmiriksə də, informasiyanı məhz fono formada toplayırıq və gələcək üçün, özümüz üçün saxlayırıq və yaxud və eyni zamanda gələcək nəsillər üçün saxlamış oluruq. Və bir çox elementlərə görə sənədləri fərqləndirilir, məzmuna görə. Sənəd fərqləndirilir, normativ sənədlər burada qanunlardır, fərmanlardır, qətnamələrdir. Təşkilati sərəncamlar var, nizamnamələrdir, təlimatlardır. Sonra inzibati sənədlər var ki, burada əmrlərdir, sərəncamlardır, göstərişlərdirlər. Məlumat və arayış formalı belə deyək, sənədlərdirlər ki, bura aid etmək olar. İzahat vərəqələrini, arayışları, məktubları, aktları. Sonra ümumi xarakterli sənədlərdirlər ki, burada protokollardırlar, aktlardırlar, nəticələrdirlər. Şəxsi sənədlərlə ərizə, anketlər, əmək kitabçasıdır, tərcüməyi haldır. Maliyyə mühasibat sənədlərdirlər ki, daxil olmalar ümumilikdə müəssisədə pul hərəkəti sisteminin nəzarəti gücləndirmək üçün həyata keçirilən sənədləşmə prosesidir ki, yəni bunu biz daxil olmalar, xaric olmalar və xərclər barədə əmrlə ifadə etmiş oluruq. Və yuxarıda söylədiyimiz kimi bir çox xüsusiyyətlərə görə sənədlər fərqləndir. Demək, hazırlama yerinə görə daxili və xarici sənədlər. Yuxarıda qeyd elədik. Daxili sənədlər müəssisənin daxili struktur bölmələri tərəfindən hazırlanır və sənəd dövriyyəsindən buraxılır. Xarici sənədlər isə məhz korrespondensiya qismində daxildən və daha doğrusu xaricdən informasiya şəklində, yəni istər burada poçta olsun, istər mail.ru vasitəsilə, istər fax vasitəsilə müəssisəyə daxil olan sənədləri misal gətirmək olar. İcra müddətinə görə yenə fərqləndirirlər təcili sənədlər və təcili olmayan sənədlər. Təcili sənədlər, yəni əvvəlcədən zaman intervalı və konkret bir vasitə ilə həyata keçirilməsini göstərən sənədlərdir ki, yəni bu intervalda bu sənəd yerinə yetirilməlidir və təhvil verilməlidir. Təcili olmayan sənədlər də bir növ yuxarıda dediklərimizi belə deyək də, o hardasa vaxt intervalı nöqteyi nəzərdən hər hansı bir göstəriş olması belə, bu da onların zamanında yerinə yetirilməməsinə dəlalət eləmir ki, onları da biz vaxtında tələb olunan, yəni prosesə, hadisəyə uyğun olaraq hazırlayıb təhvil verməliyik. Mürəkkəbliyinə görə sənədlər fərqləndirilir sadə və mürəkkəb sənədlərə. Sadə adından gördüyü kimi mətndə və yaxud da ki sənəddə konkret bir obyektdən bir problemlə söhbət gedirsə də, mürəkkəb sənədlərdə iki və bir neçə problem və proses haqqında bəhs olunur. Təyinatına görə sənədlər fərqləndirilirlər sənədin əslinə, surətinə, sənəddən çıxarış və dublikat. Sənədin əsli məlum məsələ, onun orijinal versiyasıdır. Mən kiçicik bir nüans olaraq surət və dublikat haqqında sizə məlumat vermək istəyirəm. Bəzən bunları eyni kontekstdə ifadə olunan anlayışlar qismində görürlər, amma mən belə deyək də, hardasa bunu daha konkretlik gətirərək, yəni sizə gələcəkdə də yəni bunları ayırt etmək çətinliyi, ayırt edərkən çətinliyi çəkməyən siz deyəm, bu şəkildə ifadə eləyərdim. Sənədin surəti onun çoxalmasını meyillik mənasını verirsə də, dublikat onun digər hissəsidir. Belə deyək ki, onun digər üzünü ifadə edir. Yəni, dublikat deyərkən artıq bilir ki, onun əsli var, bu onun ikinci hissəsidir. Yəni, bu sənədin üzüdür. Yəni, belə deyək də, Laura dinlə ifadə edirsə də bunu. Surət isə məhz sırf o çoxalmağa dövrü. Çoxalmağa daha doğrusu meyilli olan, çoxalma mənasını verən bir ifadədir.
Və sənətdən çıxarış, sənətdən çıxarış məhz o vaxt baş verir ki, əgər ana sənət var, əsas sənət var və o sənətdən çıxarış tələb olunur. Yəni, oradakı informasiyanın gələcəkdə də hər hansı bir prosesə cəlb olunması və onun üzərində hər hansı bir belə deyə, fəaliyyətin həyata keçirilməsi nəzərdə tutulubsa da, biz istinad edəcəyimiz sənədi orada çıxarış qismi, yəni sənətdən çıxarış qismində göstəririk və bizim sənədləşmə prosesində ən çox qeydə aldığımız və müraciət elədiyimiz bu cür sənətlərdən biri protokol və protokoldan çıxarışdır. Aşkarlıq dərəcəsinə görə sənədləri fərqləndirirlər, gizli və aşkar. Gizli çox maraq, adı da maraqlı görsəndir ki, hansı sənəd gizli ola bilər, hansı adi. Demək, adından da görüldüyü kimi, adi sənəd hər kəs üçün məlum bir xarakter daşıyan sənəddir ki, yəni bunu oradakı informasiyada xüsusi bir konfidensiallıq güdülmür və bu haqda hər kəsin məlumatı ola bilər. Məsələn, konfidensiallığın güdüldüyü sənəd isə gizli sənəddir. Çox istəyərdim ki, bu da auditoriyada uşaqlar olsun və soruşam ki, nədir o gizli sənəd? Misal, nəyə göstərə bilərsiniz? Yəni, sizin əvəzinizə özümüz cavab verərik. Bu, daha çox müəssisənin kommersiya əsəridir ki, hansı ki, xüsusi konfidensiallıqla qorunub saxlanır və rəqiblər tərəfindən aşkar edilməsində təşkilat maraqlıdır. Və növünə görə fərqləndirirlər. Tipik, drafariyyət, xüsusi sənətlərdir ki, yəni burada tipik sənət deyərkən hər kəsin öz, belə deyək, o yazı yazma qabiliyyətinə, hər kəsin savadına uyğun olaraq özünün fikirlərini tökə biləcəyi bir sənətdir. Yəni, deyək ki, ərzə, misal üçün, hər ərzəni bir formada yazır. Kimsə xüsusi olaraq, yəni belə nəzakət normalarına istifadə edəcək, kimsə sıradan bir adi bir formada, yəni təbii ki, yəni bunu heç kimə qəbahət deyil ki, kim hansı formalı keyfiyyət və kəmiyyət göstəricilə sahibsə də, o formada da öz fikrini izah eləməyə çalışacaqdır. Yəni burada, təbii ki, burada elmin sətəsinin özünün rolu olduğunu bilirik və biz ona görə bu günləri buradayıq. Trafariyyət sənədləri isə daha çox, yəni mətnin bir qisminin standart formada çap versiyada olması və onun digər qisminin əlyazma forması ilə ifadə olunmasını göstərmək, misal göstərmək istəyərdim sizə. Deyək ki, jurnalda və yaxud da ki, hər hansı bir blankın üzərində belə bir yazı göstərilibdir. Yəni, bu trafariyyətdir. Nəyə göstərir? Yəni, hadisələr baş verir 20-ci ildə. Artıq sonunu biz özümüz düzəldirik. Bu hansı tədris ilidir? 2019-cu, 2020-ci tədris ili. Əgər bu hissəsi trafariyyətdə göstərilmişsə də, bu hissəsi əlyazma vasitəsi ilə bizim tərəfimizdən doldurulur. Yəni, bu cür sənətlərə biz trafariyyət sənət deyirik. Xüsusi sənətlər artıq bu konkret bir standartdır, konkret bir layihədir və biz o layihədən çıxmadan standartlara rəayət edərək mütləq sənədi tərtib etməliyik. Saxlama müddətinə görə gördüyünüz kimi sənədlər vardır ki, yəni hansılar daimi saxlanılır, hansılar bir qismi və yəni müvəqqəti xarakter daşıyır 10 ilə qədər, digəri isə məhz uzun müddətli xarakter daşıdığı üçün 10 ildən artıq müddətə qorunub saxlanılır. Yəni burada daimi sənədlər əgər belə deyək, kimliyimizin 25-35-50 yaşda və yaxud da ki, ailə tərkibində hər hansı bir dəyişikliyi, ailə vəziyyətimizin dəyişməsi və oğlanlarda isə, belə deyək də, hərbi mükəlləfiyyətin dəyişməsini nəzərə almasaq, daimi sənədlər qismində göstərə bilərik. Və yaxud da ki, ən yaxşı misal buna bizim əldə elədiyimiz diplomlarımızlar ki, hansılar ömür boyu bizimlədirlər. Müvəqqəti sənədlər, yəni o sənədlərdirlər ki, hansı 10 ilə qədər saxlanılır. Yəni burada o arxivləşmə haqqı qanununa görə, yəni burada məkan etibarı ilə sənədlərin bir eyni yerdə uzun müddət saxlanılmaması imkansız olduğu üçün bəzən sənədlər utilizasiya edilir. Yəni hardasa bir növ dövriyyədən çıxarılır və yaxud da ki, indi belə deyil, hər hansı bir formada məhv edilir. Bu kimi sənədlərə biz belə deyək, diplomlarımızı, yəni bizim işlədiyimiz buraxılış işlərdir, dissertasiyaları ki, bura bir növ belə deyək də, hardasa o aktuallığını qoruyub saxlayana qədər saxladığımız və qoruyub saxladığımız sənədlər qismində çıxış edirlər və uzun müddətli sənədlərdirlər ki, o da yenə dediyimiz kimi məhz aktuallığa bağlı, vacibliyə bağlı olaraq bizim yanımızda qalır ki, yəni ondan sonra artıq onlar öz vacibliyini itirdikdən sonra ləğvi də nəzərdə tutulur. Və keçmək istəyirəm dərsimizin üçüncü hissəsinə, yəni burada söhbət gedəcək nədən? Yəni daha çox zamanı buna ayırmaq istəyirəm, rekvizitlərdən.
Rekvizit nədir? Ola bilsin kiminsə leksikonu üçün, ümumiyyətlə qulaq belə deyək də, informasiyası üçün ilk dəfə səslənən bir ifadədir. Yəni bu işdə, yəni tələbələrimiz üçün bu belə deyək də, eyib sayılmaz. Çünki ola bilsin ki, bu şəkildə bu terminlə hələ rast gəlməyə. Rekvizitlər və formularlar. Rekvizit nədir deyərkən, yəni belə izah edərdim. Hər bir sənəd tərtib olunarkən orada konkret bir ünsürlərdən istifadə olunur ki, bu ünsürlər bir araya gələrək rekviziti formalaşdırırlar. Yəni gördüyümüz kimi əgər mənşəyinə baxarıqsa da sözün rekvizit sözünün latın sözüdür. Tələb olunan, lazım olan deməkdir. Və həmin o sənədlərin ardıcıl formada, o rekvizitlərin daha doğrusu ardıcıl formada qaydaya uyğun olaraq yerləşdirilməsi isə formular deyilir. Yəni formula sözü, düstur sözü bizə tanışdır, bəllidir. Məhz o qayda, o quruluş formuları izah eləyir. Yəni rekvizitin sənəddə göstərilməsinin əsas vacib elementi ondan ibarətdir ki, yəni sənəd təyinatına görə istifadə oluna bilsin. Yəni biz tədris jurnalını hər hansı bir belə deyək də, digər, yəni tədris olmayan, tədrislə məşğul olmayan bir quruma təklif edər isə də, orada onu yollamış olarıqsa da səhv atmış olarıq. Çünki hər bir strukturun, hər bir bölmənin, hər bir sənədin özünün təyinatı var ki, və biz də o təyinata cavab veririk. Nəyin vasitəsilə? Rekvizitlərin vasitəsilə. Məhz rekvizitlər də tərtibatına görə iki cür olurlar. Daimi və dəyişən rekvizitlər. Daimi rekvizitlər artıq bu sənədin üzərindədir. Yəni biz sadəcə o blankdan istifadə eləyərək fikrimizi, problem haqqında və yaxud da ki özümüz haqqında fikri ora yolluyuruq, belə deyək də, fikri orada izah eləyirik, əks elətdiririk. Dəyişən rekvizitlər isə həmin o sənəd tərtib olunarkən tədbiq edilən, izah edilən rekvizitlərdirlər ki, bu nöqtəyi nəzərdən də onlar məhz iki qrupa ayrılmışdılar. Və yerləşdirilməsinə görə sənədlər, rekvizitlər ya küncdən yerləşdirilir və yaxud da ki uzunluq boyu ifadə olunur ki, yəni küncdən rekvizitlərə bu daha çox burada bir növ rezolyusiyanı, yəni dərkənarı misal gətirə bilərik. Uzunluq boyu isə yəni hər hansı bir əmrin başlığını və ya da protokolun başlığını misal göstərə bilərik. Və sənəd əslində iki hissəyə bölünür uşaqlar. Yəni burada birinci hissəmiz iş hissəsi. Yəni iş hissəsində, yəni vahid formada doldurularaq, yəni bir növ belə deyək də, mətnin, informasiyanın əks olunduğu bir məkanı ifadə edir. Yəni bu vahid forması, digərisi xidməti formadır. Daha doğrusu xidməti hissəsidir ki, xidməti hissəsi isə, yəni biz bayaqlar dedik axı sənəd informasiya daşıyıcısıdır və gələcək zamanlar üçün ötürülən bir sənə kağızdır və yaxud da ki, bir materialdır, informasiya ötürücüsüdür. O nöqtəyi nəzərdən onların saxlanılması nəzərdə tutulduğu üçün xüsusi olaraq bu yazılı sənədlərə şamil olunur ki, onun sol tərəfdən bir hissəsində, yəni saxlayırıq ki, yəni hər hansı bir qurğuya və yaxud da ki, hər hansı bir papka vasitəsilə onu tikək və gələcək üçün və tələb olunan zamanlar üçün saxlayaq. Azərbaycanda yəni, ümumiyyətlə, sənəd dövriyyəsi haqqında qanuna uyğun olaraq 31 rekvizit mövcuddur. Yəni, 31 rekvizit mövcuddur ki, bu günləri biz onların bir qismi haqqında sizə yetərincə informasiya verməyə çalışacağıq. Yəni, düz elə rekvizitlər var ki, ya az istifadə olunur, ya ümumiyyətlə istifadə olunmur. Yəni, biz məsəl zamanın azlığına, belə deyək də, rəayət eləyərək çalışacağıq. Ən vacib, ən rast gəlinən rekvizitlər haqqında sizə məlumat verək. Yəni, ümid edirəm ki, bu da sizin üçün maraqlı olacaq. Birincilik, yəni, burada öncə ardıcılığı göstərim. Yəni, burada dövlət gerbindən başlayaraq, yəni, gördüyünüz kimi Azərbaycan Respublikasının subyektlərinin gerbidir, idarə və təşkilatların emblemalardır, nazirliklərin adlarıdır, quruluşdur, imzadır, dərkənardır, indekslərdir, mətnin özüdür, imzasıdır, möhrüdür. Hər biri ayrı-ayrılıqda rekvizit qismində çıxış eləyirlər. Yəni, yuxarıda sadalamadan gördüyünüz kimi birinci rekvizit, yəni 0-1 nömrəli rekvizit bizim Azərbaycanımızın gerbidir. Yəni, 0-1 nömrəli rekvizit Azərbaycan Respublikasının dövlət gerbi haqqında, yəni qanuna əsasən və eyni zamanda prezidentimizin fərmanına əsasən sənədlərin üzərində yerləşdirir. Bu, bir növ ən vacib sənəd xarakterini ifadə eləmək üçün sənədin başlığında göstərilir ki, bu da bizim dövlət atributumuz olan gerbimiz. Yəni, gerb 0-1 nömrəli rekvizit adı altında göstərilmişdir. İkinci rekvizit 0-2 Azərbaycan Respublikasının subyektlərinin gerbidir. Yəni, burada da yenə müxtəlif qurumların
gerbləri göstərilmişdi. Yəni Azərbaycan Respublikasının Milli Təhlükəsizliyi Nazirinin gerbidir. Eyni zamanda Ədalət mühakiməsi gerbidir ki, yəni Azərbaycan Respublikasında yəni bu gerb altında, yəni bu qurumun daha doğrusu rekviziti olaraq çıxış eləyir. Və üçüncü gerbimiz kitablardan ibarət bir gerbdir. Yəqin ki, bunun hansı naziriyə, hansı qurumu ifadə edəcəyi haqqında artıq məlumat yarandı. Bəli, təhsil naziriyə. Təhsil naziriyə. Üçüncü gerbimiz, üçüncü deyək ki, rekvizitimiz, gerbimiz dedim, üçüncü rekvizit təşkilatın emblemləri və yaxud da ki, əmtəə nişanlarıdır. Yəni, əmtəə nişanı nədir, o haqda məlumatımız vardır. Yoxsa da tərifinə baxa bilərik. Əmtəə nişanı hər bir fiziki və hüquqi şəxsin istehsal etdiyi malın və göstərdiyi xidmətlərin, digər hüquqi şəxsin istehsal etdiyi malın və xidmətlərin ayırt edə biləcək konkret bir işarədir. Yəni, biz burada gördüyümüz ki, McDonald's-ın əmtəə nişanına tanışıq, yəni uzun müddətdir, yəni dünya qida sistemində, yəni restoranlar şəbəkəsində birinci yerdə olan və bizim mütəmadi olaraq müraciət elədiyimiz bir restoranlar şəbəkəsidir ki, onların emblemini göstərmişik. Bizim enerji təchizatçımız olan Sokar'ın emblemini göstərmişik, daha doğrusu əmtəə nişanını göstərmiş və hər birimizə doğma oğlu və öz 100 illik yubiley, şərəfli yubiley ərəfəsində olan ada onun emblemini göstərmişik burada. 04 nömrəli rekvizit, 04 nömrəli rekvizit təşkilatın kodudur. Yəni, bu cür sənətlərə yəqin ki, siz rast gəlir, bu cür sənətlərə rast gəlirsiniz. Yəni, bu təşkilatın kodu və əsas, deyək ki, sol tərəfdə duran sənətləri siz tanış eləmək istəyirəm. Ödənişli əsaslarla oxuyan tələbələr öz təhsil haqqını ödəyərkən belə bir sənədə yəqin ki, rast gəlirlər. Yəni, burada müxtəlif növ rekvizitlər var ki, yəni orada mən qırmızıyla da işarə eləmişəm ki, o rekvizit birbaşa filialın kodunu ifadə edir. Yəni, biz bunu təşkilatın kodu qismində göstərə bilərik ki, yəni bu rekvizitlər yəni bəzən işlənilir, daha doğrusu bu rekvizitlər xüsusi olaraq təkrar işlənən və çox rast gəlinən rekvizitlər sırasındadırlar ki, yəni biz də bunlarla tanışıq, tanış deyildiksə artıq tanış olduq. Və nəyin üzərində dayanmaq istəyirəm? Ştrix kod, yəni məhzə və emblemlər haqqında danışdıqsa da ştrix kod haqqında, yəni ştrixlik kod haqqında sizə bir növ məlumat vermək istəyərdim. Nəyə görə bu haqqda məlumat verim? Yəni, tədqiqatların nəticəsində, yəni biz son bir ildə Google axtarış sistemində sorğu ilə müraciət olunub və axtarılan informasiyalarda məlumatdan biri məhz ştrix koddur. Nəyə görə bizim üçün bu dərəcədə maraqlıdır? Yəni, ştrix koda keçməzdən əvvəl mən sizə YEAN sistemi haqqında məlumat vermək istəyirəm. Nədir YEAN sistemi? Yəni, bu yəni, mənbələr də göstərir. European Article Number. Yəni, Avropa məhsul nömrələri sistemidir ki, yəni, müstəqillik qazandıqdan sonra hər bir dövlətin özünə məxsus olaraq kodu var. Yəni, burada biz o mənbəni göstəririk və burada cədvəlin özünü göstəririk ki, bütün dövlər gördüyünüz ki, ABŞ-dan başlayaraq, yəni məhz burada bitir, Macau ilə bitən dövlətlərin hər birinin burada ştrix kodları göstərilmiş ki, daha doğrusu onların dövlət seriyaları göstərilmiş ki, məhsulun üzərində artıq biz o ştrixə baxmaqla özümüz üçün müəyyənləşdiririk ki, bu məhsul hansı dövlətə, hansı müəssisəyə aiddir. Yəni, Azərbaycanımız da burada görə bilərik 476 ilə başlayır və nəyə görə bizim üçün maraqlıdır? Gəlin keçək indi əvvəlki slaytlarımıza. Yəni, ştrix kod haqqında qısacaca belə deyək də tərif etibarilə göstərək, yəni hər bir məsələnin üzərində ağ və qara zoraqlarla qrafiki formada hazırlanan və maşın dili kimi ifadə olunan bir anlayışdır. Nə cür hesablayırıq bunu biz? Yəni, mən belə deyək, ərzaq təhlükəsizliyi, istehlakçıların təhlükəsizliyi hər bir dövlətin və eyni zamanda istehsalçının qarşısında duran ən vacib məsələlərdən biridir. Nəyə görə? Təbii ki, biz maraqlıyıq ki, bizim vətəndaşımız sağlam olsun, bizim vətəndaşımız mağazada aldanmasın, əgər aldanmışdısa da öz hüquqlarını bərpa eləmək üçün, ona dəyən ziyarı bərpa eləmək üçün konkret belə deyə, müvafiq orqanlara müraciət eləsin. Və bunu biz nə cür eləyirik? Mağazada məhz dediyimiz kimi aldanmamaq üçün onun üzərindəki ştrix kod üzərində kiçik bir riyazi əməli yerinə yetirməklə məhsulun öz söz verdiyi keyfiyyətə, öz söz verdiyi orijinallığa nə dərəcədə dəlalət edib etməməcəyi barədə özümüz üçün fikir formalaşdıracaq. Bunu necə edəcəyik?
Yəni, öncə məhz bu strik kodun ardıcılıqla göstərilən rəqəmlərin mənasını siz izah eləmək istəyirəm. Birinci sıra, yəni gördüyümüz kimi, 1. ölkənin kodunu ifadə edir, 2. istihlakçı kodunu ifadə edir, 3. məhsulun kodunu ifadə edir, 4. nəzarət rəqəmidir və 5. isə lisenziya əsasında istehsal olunan malların markasıdır. Riyazi əməlimiz isə burada göstərildiyi kimi, yəni mən sadəcə bunu kiçik belə deyək də yazılarla bunu göstərmək istəyirəm, yəni qısaca, yəni nə cür bunu edirsiniz, yəni bir növ slaytda o ardıcılığı, o mətni biz ifadə eləmişik. Sadəcə bilgə işləsək, məncə daha yadda qalan olar, ona görə istəyərdim burada. Birinci əməlimiz, yəni riyazi əməlimizdə birinci addım nə olacaqdır? Təhlil edəcəyimiz rəqəm göründüyü kimi 482, 2024, 7016. Yəni bu rəqəm üzərində malların orijinallığını təyin etmək üçün kiçik bir riyazi əməlimiz hansı formada həyata keçirilir? Demək, birinci addımımız nə edirik? Cüt yerdə deyən, duran bütün rəqəmləri qeyd edirik. Cüt yerdə duran, yəni çox istəyərdim ki, siz də ekran arxasında bunu bizlə bir yerdə eləyəsiniz və bir növ artıq bunu gələcəkdə aldamamaq üçün, yəni məhsulların orijinallığını yoxlamaq üçün, özünüz üçün bir nəticə çıxarmış olursunuz. Cüt yerdə dayanan rəqəmlərimiz 8, 0, 2, 7, 0 və 1. Yəqin ki, siz də o ardıcılığı görürsünüz, yəni ola bilsin ki, böyük rəqəmlərlə göstərir, yəni ekranda siz o rəqəmləri görmüş olur, yəni 8, 0, 2, 7, 0, 1. Nəticə nə elədi? 10, 8. İkinci addımımız isə, yəni bu riyazi əməldə ikinci addımımız olacaqdır, məhz alınan nəticəni 3-ə vurmaq. Yəni 18-i vururuq 3-ə. Neçə eləyir? 54. Üçüncü addımımız, bayaq hansı rəqəmlərə baxdıq? Bayaq hansı rəqəmlərə baxdıq? Cüt yerdə dayananlara. İndi isə məhz tək yerdə dayanan rəqəmləri seçirik və onları yazırıq. Demək, cüt yerdə dayananlar 4, 2, 0, 4, 0 və 0. Nəticədə neçə aldıq? 10. Dördüncü addımımız isə məhz ikinci və üçüncü bənddə əldə elədiyimiz nəticələrin cəmini göstərməkdir. Yəni, ikinci bənddə nə almışdıq? 54. Üçüncü bənddə nə almışıq? 10. 54. Üstə gələk 10. Bərabərdir 64. 64. Dördüncü əməlimiz onluq hissəsini silmək. Daha doğrusu, bir dəqiqə, bir dəqiqə. Daha doğrusu, yox, bəli, düzdür, onluq hissəsini silirik və burada aldığımız rəqəm isə qalacaqdır 6. Yəni, biz onluq hissəsini alandan sonra onluq hissəsini götürürük və 6 rəqəmi bizdə burada, üzr istəyirəm, bir dəqiqə, yəni 64 aldıqdan sonra onluq hissəsini, biz onları əgər onluq hissəyə ayırırıqsa da, alır 4 və həmin o 4-ü çıxırıq, yəni növbəti əməlimiz kimi, yəni üzr istəyirəm dönə-dönə, alınan rəqəm, yəni hansı ki, biz 10 rəqəmi almışdıq cüt rəqəmləri, tək rəqəmləri toplayaraq, yəni ondan da çıxırıq 4-ü, yəni onluq hissəsini siləndən sonra bu qalan 4-ü ondan çıxdıqdan sonra qalırıq 6. Niyə 6 qaldı və nəyə görə biz 6-nı tapmaqdan maraqlıydıq? Çünki biz yuxarıda gördüyümüz kimi 6 nəzarət rəqəmidir. 6 nəzarət rəqəmidir və bizim göstərdiyimiz rəqəmdə sonuncu çıxış eləyən, məhz elə göstərilən 6 olduğu üçün bu o deməkdir ki, məhsul söz verdiyi keyfiyyətə cavab verir. Yəni, onun söz verdiyi orijinallığa dəlalət elədiyi üçün məhz 6 rəqəmini almalıydıq və aldıq. Əgər bu riyazi əməl, yəni bizim əldə elədiyimiz məhsulda özünü doğrultmursa da, yəni bu riyazi əməl vasitəsilə siz məhsulun orijinallığını
daha doğrusu orijinal olmadığını ispat eləmək bilirsinizsə də, yəni konkret istehlakçıların hüquqlarının qorunması üzrə bizim dövlət agentliyi məşğul olurkən o agentliyə müraciət edərək biz təminat istəyə bilərik. Çünki ən vacib məsələ bizim təhlükəsizliyimiz, bizim sağlamlığımızdır ki, yəni bunun üzərində də bu şəkildə biz düşmüşük və bu günləri bunu biz həyata keçiririk. Növbəti slaydımız, yəni eyni zamanda da növbəti rekvizitimiz 06. 06 məhz VÖN ifadə eləyir ki, VÖN nədir? Yəqin ki, bir çoxlarınız bilirsiniz ki, yəni mənbə olaraq yenə göstərmişik, Azərbaycan Respublikası Nazirlər Kabinetinin 21 dekabr 2000-ci il 222 nömrəli əmri ilə məhz o dövrdən başlayaraq hər bir fiziki şəxslər, hər bir hüquqi şəxslər və onların filialları məhz qeydə alma nömrəsinə uyğun olaraq uçoqdan keçir, yəni qeydiyyata alınır ki, yəni bu da mütləq şəkildə hər birinin VÖN-ə sahib olmağını ifadə eləyir. Yəni VÖN bizdə 06 rekviziti adı altında gedir. Növbəti 07 nömrəli sənəd forması kodudur ki, yəni burada da bu daha çox idarəetmə sənədlərinin təsnifatına uyğun olaraq, yəni yuxarıda adı çəkdiyimiz dövlət agentliyi tərəfindən həyata keçirilir ki, yəni burada mənbə məlumatını göstərmək istəyirəm sizə. Yəni kimin belə deyək də hardasa 20 aprel 2018-ci ildə qəbul olmuş qərara əsasən, məhz standartlaşma metrologiya və patent üzrə dövlət agentliyi ləğv edilərək yerində məhz istehlak bəzarına dövlət nəzarətin dövlət agentliyi yaradılmışdı ki, bu kimi məsələlərlə, yəni istər standartlaşma, istər əqli hüququn qorunması, istərsə də yəni bu şəkildə sənədlərin formalaşmasında əsas məsələni, əsas belə də funksiyanı öz üzərinə götürmüşdü bu agentlik. Yəni yuxarıda qeyd etdiyimiz məsələlərlə də məhz bu agentlik məşğul olur. Növbəti rekvizitimiz, yəni təşkilatın adıdır. Təşkilatın adı konkret olaraq sənədin müəllifindən, onun təşkilati hüquqi formasından aslı olaraq göstərilmiş nizamnamədir və nizamnamədə göstərilən təşkilatın adıdır. Buna da misal olaraq, yəni bizim tez-tez rast gəldiyimiz MMC, yəni məhdud məsuliyyətli cəmiyyət və yaxud da ki ASC, yəni açıq tipli səhmdar cəmiyyətini misal gətirə bilərik ki, burada da təşkilatın adı rekviziti adı altında gedir və bu 08 nömrəli rekvizitdə göstərilir. Və yuxarıda qeyd olunan, yəni bayaqdan bəri nazirliklərin, şirkətlərin, təşkilatların adını çəkirik. Əgər onlar birbaşa konkret bir nazirliyə tabi edilərsə də, yəni onların tərtib etdiyi sənədlərin üzərində aidiyyatı qurum göstərilir. Əgər söhbət gedirsə Azərbaycan Dövlət Aqrar Universitetindən, biz orada Azərbaycan Respublikası Kənd Təsərrüfatı Nazirliyini göstəririk. Əgər söhbət gedirsə hər hansı bir məktəbdən, biz orada mütləq məktəbin birbaşa tabi olduğu Azərbaycan Respublikası Təhsil Nazirliyinin adını göstərmiş oluruq. 09 nömrəli rekvizit ifadə eləyir təşkilatın arayış məlumatlarını. Təşkilatın arayış məlumatları məhz Rabitə Nazirliyinin poçt qaydalarında göstərilmiş tələblərə uyğun olaraq onun telefonu, poçt ünvanı, faks nömrəsi və bank hesabı ilə ifadə olunur. Yəni, burada da konkret bir mənbədən əldə elədiyimiz informasiyaya görə, yəni yəqin ki, bir çoxlarınız bilir, ola bilsin kimi yaşı imkan verir, bilməyə bilər, amma mənbə olaraq istifadə edə biləcəyi və müraciət edəcəyi mənbə, yəni 1 yanvar 1998-ci ildən etibarən ölkəmiz beynəlxalq ünvanlar sisteminə keçmiş ki, yəni onun da nümunəsi məhz qeyd elədiyimiz, məhz bu sağda dayanan misalın üzərində göstərilmişdir. Təşkilatın nizamnaməsi, məktublar və daha doğrusu məktublar və fakslar daha doğrusu istisna olunmaqla təşkilatın nizamnaməsini ifadə edən bütün sənədlər iri hərflərlə göstərilməklə tərtib olunur. Yəni, əmr yazırıqsa da mətnin mərkəzində əmr sözü göstəriləcəkdir, təlimatdan söz gedirsə də o mərkəzdə təlimat sözü ifadə olunacaqdır və yaxud da konkret bir bildirişdən gedirsə də və orada sos həyəcanı varsa da böyük hərflərlə diqqət sözünü göstərərək biz o sənədləri tərtib edirik. Yəni, bu sənədsin və sənədlərin növləri 10 nömrəli rekvizit adı altında göstərilmişdir. Yəni, aktlar, təlimatlar, protokollar, sərəncamlar və bildirişlər. Və qanuni qüvvəni təmin edən hər bir sənədin məcburi rekviziti qismində nə çıxış eləyir? Yəni, çox istəyərdim auditoriyadan alan bu cavabı. Özüm cavab verirəm. Tarix. Bu sənədin tarixidir. Tarix
Bir növ, belə deyək də, sənədin tərtibatında vacib element kim nəyə görə çıxış eləyir? Çünki burada informasiyanın ötürülməsi, informasiyanın gələcək nəsillərdə haqqından tərəfindən baxılması, konkret bir hadisə haqqında gələcək nəsillərdə fikrin formalaşması və onun konkret hansı zamana dəlalət eləməsi əsas bir vacib element kimi baxıldığı üçün sənədin ən vacib elementlərindən biri ilə biz bugün o tarixi yaşayırıq. Yəni o tarixdən əlavə mən misallarca gətirmək istəyərdim və bugün yaşadığımız tarix haqqında fikrimin sonunda ya daha doğrusu mühazirənin sonunda qısaca bir məlumat verəcəm. Sənədin imzalanma və yaxud da ki təsdiqlənmə tarixi hər hansı bir belə deyək, sənəddə başqa məna daşıyırsa da, yəni konkret olaraq, yəni xüsusi olaraq prosesə və hadisəyə söykənərək formalaşdığı üçün əgər söhbət gedir protokoldan, yəni burada əsas vacib olan element məsəl iclasın tarixidir, nə vaxt baş tutmuşdu iclas, əgər hadisədən gedirsə və akt, yəni hər zaman sual verəndə ki, akt nə vaxt tərtib olunur, eşitmək istədiyimiz cavab nədir? Hadisə baş verdikdə. Yəni akt hadisənin tarixini ifadə eləyir. Və tarixlərin də müxtəlif yazılı formaları var. Yəni tarixlərin müxtəlif yazılı formaları var. Onlar hansı formada göstərilir? Yəni ardıcıllıqda. Yəni bunu bu günə rəqəmsal texnologiyaların bir çoxunda siz görə bilərsiniz. Yəni ərəb hərflərlə göstərilmiş. Birində öncə ay, gün, il, digərində il, ay və gün və bir qismində isə yenə ay, gün və ilin ifadə olunması göstərilmişdir. Yəni bu sənəd də məhz əsas tarixi göstərir. Yəni tarixdən danışarkən, yəni mən artıq bir növ belə deyək də yekunlaşmağa doğruyam. Yəni bu gün də tarix yaşayırıq. Bu günləri də Azərbaycan xalqı, yəni bir araya gələrək, yəni ifadə var, birlik olmazdan əvvəl gərək bir olaq. Bu günləri həyata keçirilən bütün tədbirlər, dövlətimizin həyata keçirdiyi, qəbul elədiyi bütün qanunlar vətəndaşın marağına, vətəndaşın sağlamlığına, onun təhlükəsizliyinə xidmət etdiyi üçün yaşadığımız bugünkü tarix həqiqətən gələcəkdə, yəni gələcək nəsillər də yəni yəqin ki biz qürur duyacaq səviyyədə olacaqdı ki, yəni biz bu gün öz sağlamlığımızı qorumaq üçün bir araya gəlmişik. Azərbaycan Dövlət Aqrar Universiteti də bu səbəbdə bir çox layihələr, bir çox tədbirlər həyata keçirilir ki, bu da sizin təhsildən geri qalmamanız üçün, tədris prosesində var olmanız üçün həyata keçirilir ki, bugünkü dərsimiz də məhz onu əhatə eləyir. Diqqətiniz üçün təşəkkür edirəm. Yəni bir növ, yəni sonda onu demək istəyirəm ki, yəni əsas günün lozungu, yəni günün parafrazı evdə qaldısa da, yəni biz deyirik evdə qalın, sağlam qalın və gələn görüşlərə qədər salamat qalın. Təşəkkür edirəm.